Rusya prezidenti Vladimir Putin Azərbaycanın milli bayramı, müstəqillik günü münasibəti ilə prezident İlham Əliyevə təbrik məktubu göndərib. Məktubda qeyd edilib ki, Azərbaycanın sosial-iqtisadi inkişafda qazandığı uğurlar hamı tərəfindən qəbul edilib. Azərbaycan dünya arenasında haqlı nüfuz qazanıb, beynəlxalq gündəliyinin bir çox aktual məsələlərinin həllində mühüm rol oynayır. Rusiya-Azərbaycan münasibətlərinin yüksək səviyyəsini məmnunluqla qeyd edən Vladimir Putin bildirib ki, fevral ayında imzalanmış müttəfiqlik qarşılıqlı fəaliyyət haqqında bəyanamə heç şübhəsiz ki, bütün sahələrdə iki tərəfli əlaqələrin keyfiyyətçə yüksəlməsində şərait yaradacaq. Bu, dost xalqlarımızın mənəfəələrinə tam cavab verir. Rusiya prezidenti Vladimir Putin prezident İlham Əliyevə səmimi qəlbdən möhkəm can sağlığı və uğurlar, Azərbaycanın bütün vətəndaşlarına xoşbəxtlik və firavanlıq arzu edib.